Əbdülməcid Həmisinin sözlərinə görə, Səlamət Xeyriyyəçilər Dərnəyi son 4 ildə tibb və səhiyyə sahəsinə təxminən 30 milyard tümən məbləğində yardım göstərib. O bildirib ki, Səlamət Xeyriyyəçilər Dərnəyi əyalətdə fəaliyyət göstərən digər 9 dərnək kimi qeyri-hökumət təşkilatı hesab olunur. Bu dərnək əsasən tibbi və səhiyyə infrastrukturunun təkmilləşdirilməsi istiqamətində fəaliyyət göstərir. Qeyd edək ki, Güney Azərbaycanın müxtəlif bölgələrində hökumətin həyata keçirmədiyi bir sıra layihələr yerli xeyriyyəçi soydaşlarımız tərəfindən icra olunur. Xeyriyyəçilərin əsas rolunu Güney Azərbaycanda məktəb binalarının təmir-bərpa işləri və yeni məktəb binalarının tikilməsində görmək mümkündür. Bunun əsas səbəbi hökumətin büdcə ayırmadığından, Azərbaycanın şəhər və kəndlərində məktəb binaları və dərs otaqlarının yetərsiz və yararsız vəziyyətdə olmasıdır.